dururuq təxmini, məsələn 9 ara 9-un yarısının arasında zadla dururdu. 3-4 dənə ördəyi var idi. Onları buraxırdı dənzad verməyə. Gəlib indi onlar üçün süd götürsün, qablarına töksün necə? Əyilib düşüb var. Ailəsi də yoxdu. Ailəsiz idi, ərə getməmişdi. O olurdu burada. Mən oluram evin o tərəfində, kiçik bacısı olur orada. O indi Hasan durub düşüb ora boğulub. Bacı 11 arasında gəlir. O da su götürsün, görüb bacı quyunun üzündədir. Hasan düşüb, boğulub, altıda gedib, qalxıb işib üzdə, onda qışqırıb, qaçmışam elə bacım mən, yoldaşım, çarmışıq quyudan onun meydini.